Səbinə xanım, bilirsiniz də biz burada verilişdə müxtəlif qonaqların qarşısına müxtəlif işlər qoyuruq ki, bunun öhdəsindən gəlsin. İndi hal-hazırda belə bir təklif var ki, siz özünüz haqqında danışasınız, amma dramatik bir aktrisa kimi, bir drama kimi bunu tamaşaçılara danışasınız. Yəni, özünüz haqqında, amma çox dramatik. Çox dramatik. Dramatik. 3, 2, 1, buyurun. Mən Əliyeva Səbinə, Vaqif qızım, Bakı şəhərində anadan olmuşam. Bülbül adına orta ixtisas musiqi məktəbinin vokal üzrə bitirsəm də, bu sahədə elə də çox fəaliyyət göstərməmişəm. Hazırda radio efirində aparıcı kimi çalışıram. Bu fəaliyyəti məni hara aparıb çıxaracaq bilmirəm. Amma bir aktrisa kimi hazırda sosial şəbəkələrdə bir çox izləyicilərin sevgisini və rəğbətini qazanmışam. Hazırda çox həyəcanlıyam. Acınacaqlı həyat taleyimi bilmirəm necə sizlərlə bölüşüm. Bir övladım var, 14 yaşında. Allah saxlasın. Amin. Allah hamının balasını saxlasın. Bir də nə deyim başqa? Təhsil dairəsi deyilə bilir. Təhsilə düşdüm əmrim. Mənim gözlərim doğru. Təşəkkür edin Səbinə xanım, çox sağ olun. Mənsur, eyni şeyi səndən xahiş eləyəcəm, amma dramatik yox. Çox şən. Yüksək əhval ruhiyyədə. Ay, makyajı baldı. Mən fata sesiyə gedəcəkdim güya. İlk dəfə. Hazır olaq, hazır olaq Mənsur özü haqqında. Amma çox kəmizik, çox şən bir havada danışacaq. 3, 2, 1, buyur. Mən Mənsur Şərif, 1990-cı ildə 25 fevralda anadan olmuşam. Bakı şəhərində anadan olmuşam. 2008-ci ilə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Üniversitetində Estrad Aktorluq Fakültəsində daxil olmuşam və eyni üniversiteti 2012-ci tarixində bitirmişəm. Üniversiteti bitirəndə heç ağlıma gəlməzdir ki, mən nə baxsa Səhər Mərkəzi verişində qonaq olacam və mən nəhayət ki, öz arzuma çatdım. Tural bəylə Afa xanımın verişindəyəm. Salamlayıram sizi, təşəkkür edirəm. Bütün arzuların kim olsun, bundan sonra da Yaşar, sən isə özün haqqında danışacaqsan, oxuya-oxuya. Hər hansısa bir mahnı üzərində. Muğamın üstündə də bir oxuyu biliyorsun. Heç fərqi yox. Amma ağladmı bizi? Ağlamalı olmasın, hə? Oyda, orada çətin oldu. Musiqi ilə də bilən musiqi. Mən, Yaşar Cəlilov, nə bilim, demirəm. Hansı musiqi üstündə eləyək ki? Top ateşdə tutulmayaq da. Ona görə... Üzər acıbə evin uvirtürası, körolu uvirtürası, misal üçün. Yox, elə yox. İnandım və bunu fikirləşirdim hətta. Yox, belə, rahat. Sıtramışdı. Yox, belə oxumayan. Oxumayan, hə. 8-də 6 ritmi də ola bilər. Mən doğulmuşam 21 dekabrda. 1999-da. Mahnı qutardı. Mən onu bazarmayacağım. Mən yəni bazar üstündə deyə bilərsən də. Yox, o da üzü istirəm də, meyxana deyənlərdən də. Mən yəni bazarmayacağım da. Heç kəsə nə, heç nə deməyəcək. Narahat olma. Kim nə desiz, nə affedin? Mən affedin də, nə olar?